Salam əziz dostlar. Bu günləri bu videoda mühəndis qrafikası çizgi nümunələrimizin 4-cüsü olan bu çizgi nümunəsinə baxacağıq. Gördüyünüz bu çizgi nümunəsi 2D çizgi nümunəsi hesab olunur və digər 2D çizgi nümunələrimiz kimi sadə bir çizgi nümunəsidir. Yəni çizgi nümunələrimizə başlamamışdan ilkincə hansı nöqtədən başlayacağıq? Bütün videolarımızda, bütün dərslərimizdə olduğu kimi ona baxırıq. Hal-hazırda bizim üçün başlamaq üçün ən yaxşı nöqtə bura hesab olunur. Baxırıq ilk öncə dizgimizə başlanılmasından öncə dizgimizdə nələr var ona baxaq. Burada görünüşümü diametri 17-yə və 43-ə bərabər olan kədər circle'ımız var və ondan 65 məsafə yuxarıda diametri 12-yə və 25-ə bərabər olan başqa bir circle'larımız var. Bu hissədə belə bir ə hissəmiz yarandı. Bu isə niqartmaq üçün bizə verilən əsas dəyər burada radius 38-ə bərabər olan və bu mərkəzdə yerləşən bir sirkıldır. Daha sonra bu sirkili yardıqdan sonra ofset alətindən istifadə edəcəyik. Həmçinin burada filletdən istifadə edəcəyimiz 1-2 sahəmiz var. Elə isə hazırsınızsa, çizgimizə keçəcəyik. İlk öncə sirkil alətini gəlib burdan seçirik. Sentr radiusu seçimin etdikdən sonra ekranımızda Hər hansı bir başlanğıc nöqtəsi təyin edirik və diametri 17-yə bərabər olan və 42-ə bərabər olan kələ çirkəl çəkməliyik. D enter yazdıqdan sonra ilk öncə 42 daxil edirəm. Daha sonra isə eyni mərkəzdə yenə də eyni çirkəl çəkməliyəm. Bunu eləmək üçün axırıncı hansı əməliyyatı tətbiq eləmişəmsə, ona keçid eləməliyəm. Bunun üçün enter düyməsində bir daha tıqlayıram və gəlib bu mərkəzdə diametri 17-yə bərabər olan ikinci çirkəli çəkirəm. Daha sonra isə indi bu çirkələri çəkməliyik. Bu çirkələri çəkmək üçün ya gəlib burada yardımçı xəttlə istifadə edib 65 məsafə yuxarı qalxmalıyam və burada bu sırqları çəkməliyəm və yaxud da ki gəlib sırqlı alətini seçdikdən sonra bu mərkəzə gəlirik. Hələ heç bir şeyə tıklamadan bu yaşıl xətti tuturuq və yuxarı doğru qalxırıq. Yuxarı doğru qalxarkən 65 enter yazsaq 65 yuxarı qalxdıqdan sonra sirkulu mərkəzini yerləşdirəcəyəm. Yəni əlavə olaraq line çəkməyə və ya otdakı bu sirkulu aşağıdakı mərkəzdə çəkib sonra onu müvəqqəti ilə yuxarı aparmağa ehtiyac yoxdur. Bu şəkildə işimizi qısalda bilərik. Enter deyib 12-yə və 25-ə bərabər olan ikinci sirkulumu çəkirəm. Bu şəkildə bu iki sirkulumuzu çəkdik. Daha sonra isə buralı yaratmalıyıq. Burada radiusu 38-ə bərabər olan circle var. Circle alətini seçirəm və bu mərkəzdə radiusu 38-ə bərabər olan bir circle çək deyirəm. Mənə lazımdır ki, bu circle-ın bu xətlərlə kəsişmə nöqtəsini, yəni bu hissəni, arada qalan bu hissəni kəsim götürüm. Bunun üçün isə ilk öncə bu xətləri çəkək. Bu xəttin mərkəz nöqtəsindən bu circle-a qədər uzanan bir xətt çəkirəm. Burada birləşdirib kəsə bilərəm, amma bunu bir qədər düzətaq. Yəni bunun əhmiyəti yoxdur. Onsuz da bu bizə yardımcı kimi lazımdır. Daha sonra line seçirəm. Burada 45 dərəcə verilib, amma 45 dərəcə birinci rübdə deyil, ikinci rübdədir. Yəni biz 45 dərəcə deyil, -45 dərəcə yazmalıyıq. Klaviatura bunu da kiçiktir işarəsi -45 yazsağ yer onda 45 dərəcənin əksinə, yəni ki, -45-ə doğru bir xətt çəkmiş olacaq. Bu xətti də həmçinin bu sirkla kəsişmə nöqtəsi bizə lazımdır. Bura qədər uzadaq və burada saxlayaq. Həmin bu kəsişmə nöqtələrində radiusu 9-a və radiusu 5-ə bərabər olan sirkllarımız var. Sirkl alətini seçirəm, gəlirəm bu kəsişmə nöqtəsində radiusu 9-a enter edirəm və yenə də bu kəsişmə nöqtəsində radiusu 5-ə bərabər olan bir sirkl çək deyirəm. Bu iki sirkli seçirik və kopyalama aləti vasitəsilə gətirib bu kəsişmə nöqtəsinə də bunu yerləşdiririk. İndi isə trim alətini seçək və trim aləti ilə bizə lazım olmayan hissələri kəsib çizgimizdən çıxardaq. İlk öncə bunları kəsirəm. Buraya qədər bizə lazım deyil. Bizə əsas lazım olan bu hissə idi ki, bayaqdan elədiyimiz bütün əməliyyat sadəcə bu hissəni almaq üçün idi. Və daha sonra ofset alətini istifadəm bunu sağa və sola kopyalamaq üçün, bu hissələri yaratmaq üçün və paralel kopyalama əməliyyatı da ofset aləti. 9 enter yazıram. İlk öncə radiusu 9-a bərabər olan circle-ın yanlarına kopyalayıram. Ofsetdən çıxıb yenidən ofsetə daxil oldum. 5 enter dedim. Bu dəfə isə bunu 5 sağa və sola doğru kopelayiram mərkəzdəki xəttlə artıq seçib silə bilərəm. Yenidən trimalətini seçirəm və mənə lazım olmayan bu hissələri kəsib cizgimlə çıxardıram və artıq bu laynlarla da işimiz bitdiyinə görə bu laynları seçib cizgimizdən silə bilərik. Qəriyə qaldığı yalnız bizim tantan radius və yaxdakı ofset ilə yerinə yetirəcəyimiz əməliyyatlar. İlkincə line alətini seçirəm və bu circle-ın kvadrat nöqtəsinə aşağı doğru bir xətt endirirəm. Bura qədər endirib saxlaya bilərəm və yaxdakı kəsib keçməsini ə təyin edə bilərəm. Onsuz da bura fillet verəcəyik və bu xətt bura da yoxa çıxacaq. Fillet alətinə daxil olub radiusu seçirəm və bura da baxaq radius neçədir? Görünür 13-ə bərabərdir. 13 enter dedim. Deyirəm ki, bura ilə bura arasında bir fillet yarat. Bu şəkildə bir fillet yaratmış olduq. Bu hissələri isə tantan radiuslara dadacağıq. Circle-ın altında yerləşən 5-ci seçim olan tantan radiusa daxil oluruq. Tantan radius toxunan xətlərin çəkilməsi deməkdir deyirəm ki bu sirklin bu hissəsinə və bu sirklin bu hissəsinə toxunaraq keçən radiusu 9-a bərabər bir circle çək. Bu circle çəkdir. Trim alətini hələ ki istifadə eləmirəm. Bu hissəni də yaradaq. Yenidən tam radius daxil oldum. Deyirəm ki bu hissəyə və bu hissəyə toxunaraq keçən radiusu 50-yə bərabər olan başqa bir circle çək və indi trim alətini seçib buranı və buralı kəsib çizgimdən çıxarda bilərəm. Görəndiniz kimi dostlar artıq çizgimizdə bütün hissələri yaratmış olmuşuq. Sadəcə bütün hissələri seçib join aləti ilə hansı hissələr ki birləşə bilər, o hissələri birləşdiririk və bu hissələri birləşdirməklə mühəndis qrafikası çizgi nümunələrimizin 4-cü dərsinə də yaxınlaşdırmış oluruq. Ümid edirəm ki, video sizlər üçün faydalı olmuşdur. Əgər videoları və dərslərimizi faydalı hesab edirsinizsə, öz dostlarınızı kanala dəvət etməyi, kanala abunə olmağı və videoları like edib paylaşmağı unutmayın. Gələn videolarda görüşməyə məmnuniyyətlə, sağlamat qalın.